E, salamlar. E, mən bu gün sizə dərsə cəlb olmama mövzusu haqqında danışacağam. Dərsə cəlb olmama haqqında Amerikalı tədqiqatçı Robert Marzano e, özünün e, kitabında, hansı kitabında? Müəllimliyin elmi və sənəti kitabında e, uşaqların, yəni şagirdlərin fəallığını e, inkişaf elətdirmək üçün, artırmaq üçün nələrə toxunmaq lazım olduğunu qeyd edilibdi. Və həmin məsellərə də biz indi nəzər yetiririk. Bunlar yüksək enerji, 1 yüksək enerji, 2 buraxılmış və ya da ötürülmüş məlumat, buraxılmış məlumat və ya da ötürülmüş məlumat. Sonra ekotexnika, sonra şagird zinciri. 4 dənədir. Biz bunlardan indi ə danışacağıq. Deməli, yüksək enerjidə nədən də bəs edir? Yüksək enerjidə şagirdin fəallığını artırmaq üçün bir kriteriyadır. Yəni şagirdi daha da inkişaf elətmək üçün fəallığını artırmaq üçün olan bir e, belədiyyə mərhələdir və dərslərdə ümiyyətlə fiziki fəallığı artıraraq şagitlərin beyinlərindəki qan dövranını yaxşılaşdırıb beyinlərinin oksigen ötürülməsinə şərait yaradan bir sistemdir bu yüksək enerji. Yəni şagitlərin beyinə nə qədər yüksək enerji dedim ki, beyinlərininə enerji ötürülməsinə şərait yarada bilsək, bir o qədər yüksək enerjini əldə eləmiş oluruq. Yəni dərslərdə uşaqlara bir neçə dəqiqəlik yüngül əl və ayaq hərəkətləri etdirməklə onlara yüksək enerji vermək də mümkündür. Yəni bu təkcə fiziki tərbiyə fənninə aid deyil. Yəni digər fənlərdə də olur. Bu ən çox bu sistem ən çox Yaponiyada, Almaniyada tətbiq olunur. Yəni dərs arasında məsələn 45 dəqiqədirsə, bunun 5 dəqiqəsini və ya da 7 dəqiqəsini uşaqların sərbəstliyinə e, sərbəst olması üçün belə deyək də ayrılırlar ki, uşaqlar sərbəst hərəkət eləsin, necə sərbəstləri ki, dəru otağı dağıtdıqlarına. Yəni idman hərəkətləri, əyilib qalxmaq, partanı bəyrində, yəni id partanın yanında e, düz indi bizdə iftidailərdə səslədilər, ancaq onlarda böyüklərdə də olur ən yəni, çox yaxşıdır. Bu o da beyinə oksigen getməsinə şərait yaradır. Və bu fəaliyyət, e, yəni bu dediyimiz yüksək enerjini deyib incə dediyim kimi fiziki tərbiyə dərsinə əlavə istənilən dəstək etmək olar ki, uşaqların aktivliyi artsın. Deməli, yüksək enerjimizdən nədan bəhs elədik? Şagirdlərin aktivliyinin artmasından, beyinlərinin daha çox oksigen getməsinə, o da qan dövranının yaxşılaşmasından irəli gəlir. O da fiziki fəaliyyəti artırmalıyıq ki, bu dediklərimiz olsun. Sonra gəldi buraxılmış məlumat faktı ötürülmüş məlumat. Bu nə deməkdir? Yəni həm böyüklər, həm də balacalar, yəni uşaqlar, tapmacalar, puzzlelar, crosswordlar, oyunlar həll etməyə meyllidirlər. Yəni hə nəyisə həll etməyə meylli olurlar. Yəni çünki onlar Yəni böyüklər də uşaqlar da görəsən bunun cavabı nədir? Sualının cavabını tapmaq üçün fikirləşməyi sevirlər. Məsələn, hər hansı bir, məsələn, Krasford gördün, onu gördün. Bax sanki görüm bura nə qoysam nə cavab alınar. Yəni bunlar buraxılmış, ötürülmüş məlumata aiddir. Yəni bu mərhələyə aiddir və bu xüsiyyəti şagirdlərə daha çox aşılamak və düzgün istiqamətə yönləndirərək düşüncələrinə şərait yaratmaq lazımdır. Düşüncələrinə şərait yaratmaq lazımdır. Yəni nə deməkdir bu? Uşaqlara daha çox aşılamak nəyə görə? Nə, e, məsələn, e, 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 kitablarda məsəl çalışmalar o e, məsəl kitaptan sözündə k b hərflərini götürsən desən bu bundan söz düzəld və ya da riyaziyyatda 5-i nəyə vursaq 20 eləyək orta hissə boşdur yəni bu buraxılmış məlumat odur ki uşaqları daha çox fikirləşməyə e, yönəltsin daha çox düşünmələrinə şərait yaratsın onlarda düşüncə artıq formalaşmış olur. Deməli uşaqların bu xüsiyyəti, xüsiyyətini öyrənmədə istifadə etməyimiz lazımdır ki, maraqlarının qarşılığını ala bilsinlər. Yəni bu maraq, bu buraxılmış məlumatı öyrənmə tətbiq eləmə marağı hamıda var, sadəcə düzgün istifadə etmək lazımdır ki, bunu dərsə yönəltmək lazımdır ki, uşaqlar inkişaf etmiş olsunlar. Yəni bu xüsiyyəti elə istifadə etmək ki, onların maraqlarının qarşılığı təmin olunmuş olsun. Məsələn, içində boşluq olan bir cümləni işləmələri, içində bir hərf olan bir söz, bir hərfi olan, yəni bir sözü fikirləşmələri, onların fikirlərini həmin boşluğa cəmləmiş olacaqdır. Yəni bu o yəni bu dediyimdə fikrini bir yerə toplaması, məsələn, kitaptan sözünə deyil, mə K ilə B-ni götürüb, məsəl fikri o nöqtəyə cəmlənib ki, görəsən burada hansı hərf olzu olar. Bu da uşaqların diqqətinin formalaşmasına zəmin yaradır. Sonra gəldik ekho texnikiyə. Ekho texnika nədir? Ekho texnika mətləbu bu üsul, yəni bu mərhələdə bu üsul özü özlüyündə maraqlı, şagirdlərin dinləmə mədəniyyətini formalaşdıran və şagirdlərin daima diqqətli olmalarına çağıran, şagirdlərin daima diqqətli olmalarına çağıran bir üsuldur. Yəni Bu üsul dincə dediyim kimi çox maraqlıdır. Uşaqlarda dinləmə mədəniyyəti formalaşdırır. Onların daim diqqətli olmasını zəmin yaradır. Məsələn, A adlı şagird suala düzgün cavab verir. Müəllim B adlı şagirddən A adlı şagirdin nə dediyini təkrarlamasını istəməyi halına ekho texnika üsulu deyilir. Yəni ekho texnikada mütləq müəllim məsələn hər, ə, hər hansı bir şagird danışır, hər hansı bir şagird suala düzgün cavab verir. Müəllim məsələn Əli suala düzgün cavab verir. Müəllim və əy deyir ki Əli Əlin dediyini təkrarla. Bu ekho texnikadır. Ekho texnika şagidlərin bir-birini diqqətlə dinləyib-dinləmədiyini yoxlayır. Məsələn, müəllimin arzup Əli indi nədən danışırdı? Və ya da Vəli Səadətin son dediyini təkrara deməsi də ekho texnika üsuluna aiddir. Və bu üsul düzgün cavabları beyinə həkk edir, yadda qalmasını gücləndirmiş olur yen yəni, uşaqları daha çox diqqətə diqqətli olmağa yönəldən bir sistemdir. Və gəldik şagit zəncirinə. Şagit zənciri nədir? Bu üsul da eht texnikə oxşur, amma fərqlidir ondan. Bu üsulda şagird həm iştirakçıdır, həm də qurucudur. Yəni həm iştirakçı kimi çıxış edir, həm də qurucu obrazında çıxış edir. Müəllim dərsi başlatmaq üçün ilkin olaraq bir şagirdin adını çəkir və həmin şagird müəllimin verdiyi suala cavab verdikdən sonra şagirdin özü təlifi başqa şagirdə ötürür. Yəni müəllimin verdiyi suala cavab verməsi üçün əvvəlki şagirdin başqa şagirdin adını çəkməsi lazımdır və beləliklə şagird zənciri yaranmış olur. Yəni burada artıq şagird məsələn Əli deyir ki, Aygün cavab versin həmin müəllimin verdiyi suala. Müəllim sual verir, Əli ona cavab verir, sonra deyə Əli deyir ki, Aygün cavab versin. Aygün deyir ki, Günay cavab versin. Yəni belə-belə, belə-belə şagird zənciri də davam da, davam edir. Yəni ekotehnika ilə fərqimiz onda oldu ki, müəllim deyir ki, təkrarla, amma şagid zəncirində şagid deyir ki, məsələn, mənim dediyimi təkrarlama, yəni həmin suala özünə xas şəkildə cavab ver. Müəllimin verdiyi suala. Bu qədər, uğurlar.